Azərbaycan şəxsiyyətinə salam. Bu gün səhər saatlarından etibarən aldığımız xəbərlər soyuq duş effektini yaratdı. Söhbət nəyə gedir? Müəyyən məsələdir. Dünyanın hər bir ölkəsində olduğu kimi Azərbaycan da pandemiya ilə mübarizə aparır və bu mübarizə bizim üçün çox vacibdir. İstər istəməz biz bu mübarizədə nəyin baş versə olsun qalib gəlməliyik. Amma amma bu alınmalı deyəndə müəyyən məqamlar ortalığa çıxır. Bəz 1 2 3 nəfərin 1 2 3 deyirəm, bir azdan bu məsələlərin hamısını tam dəqiqliyinə araşdıracağıq. Məs bir neçə nəfərin adını konkret gətirsək, bu gün məsuliyyətə cəlb olunması ilə bağlı xəbəri alanda bəlli oldu ki, hətta pandemiya ilə də mübarizədən sui-istifadə edənlər var. Söhbət əsnasında təbii ki, onların adı da çəkilə bilər, işlədikləri yerlərin də adını dəyə bilərik, amma məqs bu deyil. Məqs konkret olaraq niyə görə hətta bu istiqamətdə belə pandemiya ilə mübarizə istiqamətində korrupsiya hallarına rast gəlirik. Mübarizə davam eləyir. Söhbət təbii ki, istər pandemiya ilə, istərsə də korrupsiyaya mübarizədən gedir. Real intervyuda millət vəkili Fazil Musafa ilə bu istiqamətdə danışma niyyətimiz var. Hazır və hər vaxtınız xoş, xoş gəlmisiniz. Sualları düzdü vermək istirəm və məhz həmin o suallar bu dəqiqə o qədər çoxdu ki, amma ilkin variantdan başlayaq. Ölkədə həm pandemiya ilə mübarizə gedir, həm korrupsiyayla mübarizə gedir. Və bu iki məqamın bir nöqtədə birləşməsi zərbəsi desən daha ağır olur. Və əlbəttə pandemiya ilə mübarizədə korrupsiya elementlərinin qabarıq üzə çıxması daha təhlükəlidir. Bu nə ilə bağlıdır? Adi vəziyyətdə cəmiyyətdə rüşvət, korrupsiya elementləri hər zaman olubdu və buna qarşıda bu və digər formada mübarizə aparılıb. Son illərdə təbii çi ölkə prezidentinin iradəsi ilə çox ciddi, effektiv tədbirlər görülür. Ayrı-ayrı nazirliklərdə, icra hakimiyyətlərində bu istiqamətdə ciddi işlər aparıldı. Amma pandemiya ilə bağlı təhlükə nədir? Nə Bütün əhalinin sağlamlığı ilə bağlı problem ortaya çıxanda adətən insanlar daha çox xeyriyyəçilik duyğusu ilə, daha çox bir-birinə dəstək verərək bu ağır vəziyyətdən çıxma duyğusu ilə hərəkət eləyirlər. Təəssüf ki, ə, bizdə ə, bu dövür bir fürsətçilik imkanı yaratdı bir çox insanlara. Hı -hı. Necə hardan qazana biləm? Dərmanla nə qazana bilirəm? O dərmanı onsuz da qazandığını hansısa formada özün sabahları dərmana verib yaşayasan. Maskadan nə qazanım? deyək ki, hansı spirdən nə qazanım, hansısa bir xarixdən əvvəllər ə, 10 manat olan dərmanı qaldırım 500 manat eləyim, hansısa bir apartamentin qiymətini bir 3 dəfə, 4 dəfə qaldırım. Bu möhtəcillik fəaliyyətinin yaxud da fürsətçilik ə, ə, davranışlarının mütləq bir nəticəsi ortaya çıxmalıdır və bu da bir çox xəstəxanalarda, modul tipli xəstəxanalarda ölkə başçısının əziyyəti ilə ərsiyə gəlmiş müəyyən dərəcədə də insanlar üçün bu xilas edici bir vasitəyə çevrilmiş məsələlərdə bu üslubun yenidən tətbiq olunması, korrupsiya üçün müəyyən qapıların Hı. açılması olduqca təhlükəlidir. Bu çünki burada həm də Ə, bu ə, vəfat etmiş insanların haqqı qalır burada. Hı -hı. Burada həm də doğru müalicə olunmamış, yaxşı müalicə olunmamış insanların haqqı qalır. Necə olur? Dövlət pulsuz bu insanların xilas olunması üçün şərait yaradır, imkan yaradır və bu ə, bir ə, pulsuz deyilən bir müalicə insanlar üçün böyük vəsait bahasına ə, başa gəlir bunu necə kimlər yol verir. Digər tərəfdən bu korrupsiyanı yaradan səbəblər üzərində də düşünməli. Bir çox hallarda həkimləri də başqalarını da qınamaq olmur. Daxili imkanlar hesabına özlərinə müəyyən vəsaiti 80-ə məcbur eləyirlər. Bu vəsaiti hərdan çox vaxt yığılmaldı. İşçidən yığacaq, ayrı-ayrı bu yollarla rüşvət və başqa formalarda əldə olunan qeyri-qanuni gəlirlərlə həyata keçirəcəkdi. Ona görə də biz elə eləməliyik, təkcə korrupsiyayla bağlı adamları saxlamaqla iş bitmir. Korrupsiyanı yaradan şəraiti ortadan qaldırmaq lazımdır. Dövlət büdcəsindən ayrılan vəsaiti təyinatı üzrə xərçətməyə yönəltməli. Ayır-ayır baş həkimlərin, ayır-ayır o strukturda olan insanların cibindən xərçədlədi vəsait hansısa bir korrupsiya formasında yenidən yığılmalıdır. Ona görə də biz bu anlayışı dəyişmədikcə bu cür halların davam etməsi mümkündür. Ona görə də bu atılan addım təbii ki, cəmiyyəti Ə, müəyyən dərəcədə narahat etdiyi qədər həm də razı salır çünki korrupsiyaya qarşı konkret ittihamlar Milli Məclisdə də səslənmişdi ki ə, pulla ə, qəbul olunur, ayrı-ayrı -ayr məbləğlər ödənilir və bunda faktlar da var kifayət qədər ki hələ xüsusilə imkanlı adamlardan daha böyük vəsait tələb olunur və o vəsait hesabına da xəstəxanaya kritik anlarda yatırma məsələsi ə, gerçəkləşdirilir. Ona görə də amma bu bir bəladır, bu bəladata varlı kəsib ə hə imkansız belə bir məsələl ölçülməlidir. Kim xəstələndisə imkan daxilində onun yerləşməsi təmin olunmalıdır. Evində müalicə olunan çoxusu onsuz da o vəsaiti cibindən xərcləyir. Gedir, ardınca dərman tapır, qohumu, tanışı, yaxını vasitəsilə o dərmanın da qiyməti 1 manatdsa olur. 100 manat Aha. və bu da bunun büdcəsindən gedən vəsaitdir. Sonra test məsələsində də eyni problemlər var. Hətta sizə deyim ki, bəzən e, sığorta olaraq hər kəs məcburi tibbi sığortaya pul ödəyir, amma Aha. gedirsən xəstəxanaya, orada qeydiyyatın da olur xəstəxanada, amma sən əlavə hansısa bir pel e, yoxlatmaq ya hansısa bir variantda test eləmək istəyirsənsə, yenə də o pulu ödəyirsən və bu bu vəsaitin ə, başqa bir formada korrupsiya elementinə çevrilməsi ə, artıq reallaşır. Ona görə də bu addımların atılması cəmiyyətdə ən azı bir inamı qaytarır ki, həqiqətən də dövlət bildiyi anda bu məsələyə öz reaksiyasını verir. Mən ə, mən daha doğrusu çox narahat edən məqamlardan da biri nədir? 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 Bir qayda olaraq bizə şey bundan əvvəl məs icra hakimiyyətinin rəhbər vəzifələrin tutulması ilə bağlı, məsuliyyətə cəlb olunması bağlı bir məqam var idi və eyni zamanda kadr siyasəti anlayışı da var idi. Məs gənc kadrların vəzifələrə gətirilməsi, onlara olan böyük ümidlər var idi. Amma digər tərəfdən məs bu gün ərzində tutulan şəxslərə baxan olan hər birinin cavan olması düzünü deyim pəjmurdə hal eləyir məni nö əslində pəşmürdə eləməməli də sizi. Ona görə ki, bu anlayışa da bizim münasibətimiz fərqli olmalıdır. Mən hər zaman bunu çıxışlarda da vurğulayıram ki, bizə kadr siyasətində gəncləşmə yox, yeniləşmə lazımdır. Məsələn, elə insan var ki, 60-70 yaşında o yeniləşə bilər. Elə adam var ki, 20 yaş, 25 yaş var, o elə daha çox təmahını, e, fürsət axtarır ki, hansısa bir mövqeyə gəlsin, vəzifəyə gəlsin, kirsəyələşdirsin. Ona görə də gəncləşmə hələ Ə, islahat aparılmasına dəstək demək deyil. Yeniləşmə dəstəyidir. Ayrı-ayrı təcrübəsi olan insanlar ə, yeni situasiyaya uyğunlaşanda, yeni bir təfəkkürlə problemə yanaşanda ondan daha çox fayda verə bilərlər. O baxımdan da bu da təəssüf doğurur çünki ölkə prezidentinə də bu insanlara etimadı daha böyükdü və son illərdə də bu etimad genişlənir. Amma bir çox hallarda bu siqnallar alınanda artıq bu məsələyə də baxış biraz dəyişməəlidir. Çünki bir çox hallarda təcrübəli kadrları fürsətdən istifadə edib kənara qoyurlar. Qabiliyyəti hələ bilinməyən ancaq diplomdan ibarət olan mövcudluğu hmm. həm də diplom da xarici diplom hansısa bir universitetin diplomu Bu halda o məktəbi qurtarmaq, hansısa bir idarəni idarə etmək, böyük bir kollektivi idarə etmək mənasına gəlmir. Böyük bir kollektivdə o səndən yaşlı onlarla insan var ki, onların hər biri ilə davranış bir təcrübəyə, bir psixoloji hazırlığa dayanan məsələdir. Bir çox hallarda bunu edə bilmirəm. Hətta özümüz təcrübəmizdən deyim, bir çox hallarda biz yaşlı, demək kadrlara, nazirlərə yaxda bu vəzifəli şəxslərə daha rahatlıqla problemi deyə bilərik. Onlar da dərhal onu daha rahatlıqla və məsuliyyətlə icra edirlər. Bir çox hallarda gənc kadrlara müəyyən mənada bir hansısa bir problemi çatdıranda onun həlli məsələsində ləngimə daha çox olur. Demə bu o deməkdir ki, məsuliyyət dərəcəsinə görə kadrlar müəyyən olunmalıdır. Məsuliyyətli sənsə fayda verəcəksən. Məsuliyyətli deyilsənsə elə olsun, təcrübən az ola bilər, biliyin az ola bilər, amma insan üçün hər şey öyrənməkdən keçir. Yanına 5 nəfər, 6 nəfər ağıllı, səviyyəli bir müşavirlər ordusu yığırsan və bununla da idarəetməni daha ağıllı formada hmm. həyata keçirə bilirsən. Ona görə də bu məsələ üzərində də biz çünməyik, çünki bu hə, saxlanılan şəxslərin üçünün də gənc kadr olması bu üzücü bir şeydir. Bu həm də biraz inamı azaldır. Halbuki bu inamı artırmaq lazımdır. Hər bir təyin olunan gənc özündən sonrakı gələn gəncə qapı aralayır. Əgər bu belə ə, üslubda fəaliyyət göstərəcəklərsə, cəmiyyətdə neqativ bir aura formalaşacaq cəhdliyə qarşı. O baxımdan da mən hesab edirəm ki, ə, burada siyasətə biraz baxışımız ə, fərqli olmalıdır və yeniləşən kadrlar, yeni situasiyona, yeni çağırışları anlayan kadrlara ehtiyac var. Və bu kadrlar həm də ə, prezidentin ə, bu günləri apardığı təkcə pandemiya qarşı mübarizə aparmır ki, həm də Qarabağ uğrunda mübarizəmiz var. Orda da bizim böyük bir kadr bazasını formalaşdırmağa ehtiyacımız var. Hətta mən ə, bir Qarabağ məsəsində söyləyirdim ki, bura yuxarıdan bu təyinatlar falanlar müəyyən mənada başqa dayandırılsın, başqa formada aparılsın. Bura könüllü olaraq insanların məsuliyyətli insanları Qarabağ bölgəsinə daşmalıyıq ki, həkim kimi, ə, deyə, inzibatchı kimi, idarəçi kimi, menecment kimi, fər mercim, sahibkar kimi orada əlavə bir məsuliyyət daşıdığısını anlayan insan olsun. Çünki burada Bakıda nə isə səfə yol verə bilərsən, amma Qara Bağda verdiyin səfə yol verdiyin bir hansısa bir epizod Azərbaycan üçün taleyüklü, narahat edici bir problemə çevrilə bilər. Ona görə də biz bu məsələlər üzərində həqiqətən də bu cür müzakirələr aşmağımız vacibdir və real deyəndə bu istiqamətlər, bu təşəbbüsü də həqiqətən təqdirəlayiq bir haldır. Mən düzdür, birinci sualın cavabında siz konkret olaraq korrupsiyanı yaradan müəyyən məqamların ətrafında danışırsınız ki, bu, bu şəbəkə hala gedib çıxa bilər. Amma mən hər tutulanlardan hər iki şəxsin, həkimləri nəzərdə tutub, onların istər peşəkar nöqteyi nəzərdə, istərsə də menecment nöqteyi nəzərdən kifayət qədər təcrübəsinin olduğunu oxudum. Stomatoloq, gastroenteroloq, cərrah, eyni zamanda klinikalara vaxt keçən rəhbərlik ediblər və belə baxanda təcrübə var. Belə baxanda hər ikisinin həkim olaraq təmiz, halal qazan yeri heç də az deyil. Amma bütün bunlara baxmayaraq yenə də həmin o fürsətçillik amilinin o tam kökünü mənim didiz, amma yenə də mən də o tam kökünü tapmaq istəyirəm. Bilirsiniz, bu tutulmayan Çəkil, ə, o tutulmayan oğru deyil prinsipi ilə yanaşsaq, hələ tutulmayan xeyli oğrular olduğu, yəni biz ehtimal olaraq görməli. Yəni proses olaraq bu bunu doğuran səbəblər ə, birinci növbədə nəzarətsizliklə bağlıdır. Hı. Yəni hər kəs özünün daxil olduğu yerdə özünü xırda padşah, xırda xan kimi aparmağa başlayır. İcra başlarını, tutulan icra başlarına baxın. Hı. Hər biri rayonun xanı kimi hesab edir və xalqın qulluqçusu kimi hesab etmir. Bəzi bir sıra rayonlarda ə, elə icra başçıları var ki, vicdanla, xalqın ayağına gedən, şəhidin ayağına hmm. gedən, qazinin ayağına gedən, müəyyən problemləri də yerində həll etməyə çalışan, iç ubunu öz funksiyası sayan adam xarakteri ilə ortuya çıxır. Bir qismi oranın sahibi olmaq ə, iddiası ilə həm ilə münasibətləri də bu aspektdə qurmağa başlayır. Hüquq mühafizə orqanları ilə də, başqaları ilə də məhkəməyə dətməyə mənada də təzyiq göstərə bilər. Bir çox hallarda görürüz, məhkəmə deyək ki, icra başçısının dediyi qərarları çıxardı. Amma normal işləyən icra başçısı heç vaxt məhkəmənin funksiyasına qarışmır. Eyni şeyi də bu məsələlərə, klinikalara başqa yerə təyin olunan insanlarda görməyə başlayırıq. Orda elə bir despat bir sistem yaradır ki, orada ağıllı təşəbbüslə çıxış ediyən insanlar, həmçinin bir tənqid edilən insanlar yer olmur. Bu və digər formada işindən uzaqlaşdırılır. Ona görə də biz imkan yaratmalıyıq ki, bu tənqidi, təfəkkürü olan insanların bu formada asanlıqla uzaqlaşdırılması mümkün olmasın. Onlar həmçinin bir neqativ proses gedirsə, vaxtında ona təsir edə biləcək imkana sahib olsunlar. O imkana sahib olmadığına görə heç kim gedib ə, bu bu rəhbərliyə söyləyə bilmir ki, sən səhv addım atırsan. Onu söyləyən kimi olursan, oranı da düşmən obrazında O baxımdan da biz bu ənənəni dəyişməliyik. Eyni şey pandemiyada bizim başımıza gələn nə oldu? Azərbaycan da əsas problem nə oldu? Heç kim, heç kimə irad bildirə bilmədiyinə görə bu yayıldı da. Yəni yolda, bayırda, bu, işdə, başqa yerdə kiməsə irad bildirmə imkanına sahibdəsən, hamı özünə görə bir padşahdır, öz xırda bir çevrəsini qurub hər şey hamının qəlbinə dair. Zənn niyə maska taxmamısan, yanındakına deməmsən, çayxanada deməmsən. Bu bir ə, artıq kiminsə bıçaqlama niyyəti gətirib çıxara bilər, kiməsə şapalaq vurmağa gətirib çıxara bilər, kiməsə təhqir eləməyə gətirib çıxara bilər. Amma normal mədəni cəmiyyətlərin əsas görüntüsü nədir? Hamma-hamıya ictimai sferada nə isə neqativ olduğunu gördüyündə irad bildirə bilən, sosial şəbəkələrdə onlarla ə, vəfat edən ə, bu insanlar haqqında fikirlər səsləndirildi. Buna vaxtında hüquq məhz orqanları reaksiya verməəlidi. Yaxud da məsələn, bir alim açıqlamışdı, həkimin davranışı Ə, xəstəxanadan çıxandan sonra dərhal reaksiya verilməliydi və bu başa düşürəm bu yükün ağırlığı Azərbaycanda ən çox həkimlərin üstündədir. Çox böyük əziyyət çəkdilər. Azərbaycanın qəhrəman insanları bu həkimlər, tibb bacıları, bir də polislər çox əziyyət çəkdilər bu prosesdə. Amma ə, bu həkimlərlə bağlı məsələdə də elə, elə etmək lazımdır ki, bunların da haqqını ə, tapdalamadan Amma bunların da peşəkar xidmətinə şərait yaratmaq lazımdır. Bir də bu görünüş, baxım məsələsini yığışdırmaq lazımdır. Tutaq ki, mən deputatamsa, mən xahiş edib hansısa bir yeri çimdən sərhansa klinikadan xahiş eləyirəm. O edir. Edəmiyəndə mən də çevirlərən başlayıram o ə, klinikanın əleyhinə çevirə. Halbuki orada yer yoxdursa, bu nə etməlidir? Yəni demək istəmədim odur ki, onları da pis vəziyyətdə qoyuruq. Hər bir tanışı ilə, yaxını ilə bir imtiyazda özünü hiss eliyərək, onları da baskı, təziq altında saxlayır. Bu bu baxımdan, amma heç bir halda pandemiya dövründə, insanların faciə yaşadığı bir dövrdə rüşvət almaq bu ləyaqətsizlikdir. Bütün hallarda bunu qəbul etmək olmaz nə mənada çünki ə, qazanmaq üçün az qazan, eybi yox maaşla hansısa bir formada elə bu bir sabah bir işdir insana ə, bu ağır vəziyyətdə xeyir gətirən, fayda vermək üçün bir Allahın verdiyi sənə şansdır. Bu şansı əgər sən pula çevirmirsənsə, yenə başdan dediyim kimi o dərmanın pulunu övladına ödeyəcənsən. Hə. O deyək ki, aparaturanı, o bahalı ifşqat, beşqat satanda onun pulunu mütləq hardansa bir yaradan səndən hansısa formada çıxardacaqdır. Ona görə də burada bir insani yanaşma çox əhəmiyyətlidir. Burada inzibati, hansısa bir nəzarətlə bunu çözmək olmaz. Bunu cəmiyyətdə aşılamaq lazımdır. Yaxşı, indi e, başqa bir məqamı mən sizə dəqiqləşdirim. Korrupsiya və rüşvətlə bağlı və pandemiyə nöqteyi nəzərdən mən e, çıxış edirəm belə ki, burada mübarizə davam edir və məhz hətta bu tip şəxslər istisna olunmur ki, daha bir neçə nəfər məhkusiyyətə cəlb olunsun. Ardıcıl olaraq, bir qayda olaraq bu tip şəxslər tutula-tutula məhkusiyyətə gəlib oluna, oluna gedir. Bu korrupsiyaya mübarizənin ən effektiv yol sayıla bilərmi? Bu cinayət məcəlləsinə yanaşanlar adətən belə edirlər. Ölüm hükmünü deyək ki, yaxdaq, cəzanın sərtləşdirilməsi, cinayətin azalmasına xidmət edərmi. Bu birinci növbədə cəmiyyətin cinayət haqqında təsəvvürlərinin dolğunlaşması, anlaması ki, bu törədilən əməl cinayətdir. Maarifçilik istiqamətində cəmiyyətin normal hazırlanması çox önəmdar şir. Yəni insan bilsə ki, başqasının mülkünü oğurlamaq Hansı bir mənəvi cəza tələb eləyir, hansı bir bəlkə axirət cəzası tələb eləyir. İnsan onu addım atmaq. Böyük əksəriyyət cinayət nədən törədir? Bilməməzdlikdən. Yəni insan kimi missiyasını bilməməzdlikdən. İnsan kimi hansı suallara cavab verəcəyini bir mənəvi olaraq bilməməyindən bu addımları atır. Ona görə də burada kiminsə tutulması bu prosesin dayanması demək deyil. Bu prosesin başqa formalarda, daha qapalı formada getməsinə bir çox hallarda səbəb olur. Yəni ki, bir beş icra başçının tutulması hələ hamının düzəlməsi mənasına gəlmir. Ona görə də biz burada birinci növbədə insanların vəzifəyə münasibətini dəyişməli. Vəzifə xidmət üçündür. Hı -hı. Vəzifə istirahət üçün deyil. Vəzifə kimin sözü üzərində ağallıq eləmək, avtoritet, səlahiyyət qurmaq üçün deyil. Həmişə bir müdrüşlərin bir sözü var, deyir səlahiyyət insanın özüdür. Özünün şəxsiyyətini sələhiyyət yarada bilmirsə, sənin o vəzifədə əlavə olaraq dopinq olaraq müxtəlif vasitələr istifadə eləyərək özünə bir şəxsiyyət modeli qurursansə, onun 3 gündən 5 gündən sonra artıq ifşa olunması üçün kifayət qədər epizodlar ortaya çıxır. Ona görə də bu vəzifə təyin o hamı can atır ki, mən vəzifə verim vəsfəni götürməmək deyə bir anlayış yoxdur. Bəzən ə, bir ə, bizim müğənnilərlə bağlı bəzən bir deyillər ki, birinə ad verəndə deyir mənə bu adı verdilər. Rəhmətli Habiləliyev deyilmiş ki, və sən utanmadın bunu götürdün. Yəni adama ə, ola bilsin ki, çox şeydə çox mükafat verərlər. Məşəl. Amma bəzən görürsən ki, sən buna layiq deyilsənsə, bundan çəkinməlisən və imtina eləməyi bacarmalısan. Və o vəsfiyə getmisənsə, o yükünü daşımağa bir həm insanlıq borcu olaraq baxmalısan, həm də ki millətə xidmət borcu olaraq baxmalısan. Həkimlərin məsələn deyək ki, bu gün gecə gündüz çalışırlar. Eləsi var ki, müəyyən dərəcədə maaşlarını da yetərli səviyyədə ala bilmirlər. Hı -hı. Yəni bu, bu faktlar da var. Döyüş bölgəsinə gedən yüzlərlə həkimimiz var. Getdilər orda illarla, bir aylarla, 3 ay orada qalıb ə, əməliyyatlar keçirdilər. Əskərin ayağını yudurlar. Qazimizin ə, o ən sıxıntılı anlarında dəstəğçisi oldular. Bu həkimlərimiz də var axı. Yəni model olaraq görsənsə yaxşını biz daha çox tanıdaq ki. Qoy pislər bilsinlər ki, bəzən fədakarlıq, peşə fədakarlığı var. Hipokrat, Hipokrat fədakarlığı əslində nədir? Hipokrat andı deyilən anlaş bir xurafətin, orta dərman üzərində xurafətin ortadan qaldırılmasıdır. Yəni ki, kimsə sənə hansısa bir müalicə verməyəcək. Özün ə, demək ə, anlamalısan ki, hansı formada öz sağlamlığını qorumalısan. Bu xəstəlik də belədir. İnsan özü anlamasa, hərəkət polis qoya bilmirsən ki, hər adamın yanına həkim qoya bilmirsən ki, amma yenə də bu, bu sferada sənə gəlib əlaçsız vəziyyətdə o yatağa uzanan xəstədən hər hansı bir şəkildə məbləğ qoyaraq 3000, 5000, 10000 versəm bu xəstəxananı yerləşdirəcəm. Bu ciddi bir cinayətdir, mənəvi cinayətdir. Mən heç bunu çox ə, deyək ki, cinayət məcəlləsinin maddələrinə varmadan söylüyorum. O bunu etməməliyik və bunu təbliğ etməliyik ki, insanlar ə, anlasınlar ki, belə vəziyyətdə insanın köməksiz vəziyyətində bu cür təkliflər, bu cür istəmələr ortadan qalxmalıdır cəmiyyətin cəmiyyətə məsbu, həmin o müəyyən təbliğ məqamları ilə bağlı danışırsam, həmin məqamda bir-bir e, atlar məsəli yadıma düşür. Söhbət olur, boğalar deyir, saman çöpündən də yapışır. Mən niyə yürüldürəm? Məs özünün xəstə olan şəxsini klinika yerləşdirmək üçün istənilən məqama əl atan şəxs varsa, 3000, 3500 manat məbləğində hər dəfə pulu gətirib həkimlərə verirlərsə Deməli onda belə çıxır ki, məhz həmin o ailə çox böyük, ciddi problemlə rastlaşanda qanun, mədəniyyət, cəmiyyətlə ayaqlaşmaq, bu tip kriteriyalar onun gözünə görsəmir. O o insanlar həmişə olacaq cəmiyyətdə. Məsələn, restoran bağladan, Hı -hı. bu bir özü üçün şöhrətdir. Ha. Bu deyək ki, hansısa bir şəkildə növbəni başqasının növbəsinə keçir. Bu insanlar həmişə var cəmiyyətdə. Bu mühit olmayanda bu insan təhlükədə qalır. Hı -hı. Bu insan artıq qınanılır cəmiyyətdə. Sən mühit yaradanda ki bu pulu alma mühiti varsa, o əlaçlılıqdan onu yığıb hardansa gətirib verəcəkdi. Sən bu mühiti ortadan qaldır. Biz bu mühiti ortadan kaldırmaq üçün də o verə pulu verənlər də özlərini də islah eləməzdilər. Özlərini də asan yola, kəsə yola getməməzdilər. Belə qanunun tələb elədiyi qaydada öz haqqlarını aramaq oldular. Əgər bu olarsa, o o digər tərəf də qarşı tərəfdə qorxudan bunu ə hətta xarakterində olsa belə etməyə çalışmayacaqdı. Yəni ona görə qarşılıqlı məsələ, tam razıyam istənilən qarşılıqlı bir prosesdir burada. Cəmiyyətin bütün subyektləri bu məsələdə ə, biraz vicdanını və müəyyən dərəcədə də bir insanlıq funksiyasını uyğun davranmağa boşdurdular, məhkumdular. Minnətdaram Səfərzadə bəy. Çox sağ olun. Uğurlar. Sağ olun bir e, məqamı deyim sizə. Məs Respublikanın Baş Prokurorluğu bu tip hadisələrlə mübarizə aparmaq istiqamətində bizdən adi vətəndaşlardan da kömək istəyir. Söhbət nədən gedir? Əgər bu tip hadisələr baş verirsə, çağrı mərkəzi var. Respublikanın Baş Prokurorluğu 961 nömrəli çağrı mərkəzi və Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsinin 161 qaynar xətti var ki, bu tip hallarla fərqləməz hansı sahədə olursa olsun hallarla rast gəlirsə mütləq həmin nömrələrə zəng elə. İstəmirsə sizlə rüşvət alsınlar. Və salam. Zəng eləyəndə ki, bu belə bir hadisə baş verib. Fazil Mustafa, millət vəkili real intervyuda bizimlə bir yerdə idi və biz məhz bu gün baş vermiş hadisələrlə bağlı, Karol sahəsinə də bağlı danışırdıq. Salamat qalın. Əsas oldu.